Tamam değerli dostlar, gününüz uğur olsun inşallah. Şuvalan kasabasında güzel bir yerin təqdimatına gəlmişik. 2,8 sotda, 4 otaq, 140 kvadratlıq həyət evdir. Ev Mir Məsum ağaya yaxın bir ərazidədir. Arası 800-700 metredir Mir Məsum ağa. Həyətinə 2 maşın sərbəst şəkildə daxil ola bilir. Sənəti çıxarışdır. Daxil ola evin içərisində. Girən kimi belə bir qonaq otağı bizi qarşılayır. Döşəməsi istifə oldu. Bura mətbəxidir. Evin xırda işləri qalıb, yekunlaşmaq üzrədir. Bura sanitar qovşağı. İkinci mərtəbədə 3 yataq otağı. Yuxarısı mansard tipidir. Qiymət videonun şəxsiyyəsində qeyd olunacaq.